Şimdi Fuat Melikov'u tanışalım istedim sizden. Kim ben de bu biz eventi başlarken, spikerler tayin ederken tanış olmuştum. Azerbaycanlı olup, özü Boğaziçi mezunu olup, ondan sonra halihazırda Palo Alto'da bir şirketler olan bir şirket firmadı. Hazeli Kast adında ve geçen yılları 2 milyon üzerin diyesen böyle bir yatırımları var. Çok isterdim ki Fuat'ın başından geçen ve şirket kurulumundan bu tarafa hansı formada geçtiler? Investor özleri mi aktardılar yoksa investor mı onları taptı? Hansı Palo Alto'ya geçme kararı? Çünkü siz demiştiniz ki ilk önce Palo Alto'ya taşındı, ondan sonra investisi aldı. Bu karar bizimkiler için biraz riskli kararlardı bazen. Yani önce müşterini mi tapıp sonra mı köçmeye lazımdı? Bu arada fikirlerinizi paylaşmanızı isterdim ve hamı için çok faydalı olacağını düşünüyorum. Buyurun. Sağ ol, çok sağ ol Vivi. İcazı verirse ben oturmak isterim biraz. Belki daha rahat olar, biraz da samimi olar. İstediğiniz vakit beni durdurup sual soruşabilirsiniz. Kısaca özümden bahsedeyim. Fuat Melikov, burada okumuşam liseyi, sonra üniversite Türkiye'de okumuşam. Orada işleyirdim tahminen bir 5-6 yıl müddetinde. O sıralar kompüter mühendisliği okumuşam bu arada. Özüm böyle maraqlanırdım, yani yeni texnologiyalarla maraqlanırdım. Xüsusilə sıxılırdım, məsələn, Turkcell-də işləyirdim mən. Orada gördüyümüz işlərdən sıxılırdım. Daha yaxşı, innovativ necə işlər görə bilərəm kimi fikirləşirdim. Adımız mühəndisdir, amma əslində hamballıq eləyirdi. Yəni, mən belə fikirləşirəm, yəni gördüyümüz işlər baxımından. Yəni, daha çox mühəndisliyi necə eləyərik fikirləşirdim. Bu arada kitablar oxuyurdum. Sonra elə qismət oldu ki, tanışlarımdan bir dənəsi Hazelcast ilə bir proje başlatmışdı. O zamanlar adını, bilmiyorum, kompüter mühəndisliyi oxuyanlar varsa, Distributed Data Structures demişdi adına. Mən də fikirləşirdim, yəni nə işə lazımdır, bu nəyə lazımdır. O aralarda mən də IBM adına İş Bankasında bir projedə işləyirdim. Sonra elə oldu ki, həmin projedə də IBM-in bir dənə Object Grid deyilən bir ürünü var idi. Təxminən elə Hazelcast-da oxşar bir iş də görürdü. Onu istifadə eləmək lazım gəldi. Ona baxarkən gördüm ki, çox çətindir, istifadə eləməyə çox çətindir. Yəni, IBM-in elədiyi bir şey olmağına baxmayaraq bəzi funksiyaları çatışmır. O bir tərəfdən o dostum Talibin elədiyi iş isə çox daha asan idi, basit idi. Mən də dediyim kimi sıxılmışdım biraz corporate dünyada işləməkdən. Dedim ki, başqa nələr eləmək olar, başqa nə cür bir şey eləmək olar. Və Talib də oralar özünü ortaq axtarırdı. Nəsə, mənim də alıma yatdı, onun da alına yəqin mən yatdım. Ki biz bu işi gəlib bir yerdə eləyək oldu. Bu təxminən il 2009-dan danışıram. Özü 2008-in axırında başlatmışdı. Təxminən bir il sonra da, bir ildən biraz az sonra da mən ona qoşulmuş oldum. Təbii o illər bizim, bu arada Hazelcast Java'da yazılmış bir dənə library-dir. Yəni bunu Java ilə məsələn back-end service yazanlar bundan istifadə edə bilər. Xüsusilə əgər yazdığınız uygulama birdən çox serverda işləyirsə, məsəl üçün synchronization və s. kimi şeyləri eləyə bilər. Belə bir uygulamadır yəni. Və biz bunu open source olaraq başlatmışdıq, Apache license. Hamı endirib istifadə edə bilər, öz produktlarında qoyub sata bilərlər, hətta kodu dəyişdirib yenidə istifadə edə bilərlər. Bunun üçün bizə hər hansı bir pul ödəməyə ehtiyac yoxdur. Apache license-ın əsas şeyi odur ki, yayılmağı çox sürətləndirir. Yəni, məsələn, bugünkü çıxışlarda biz MongoDB, Node.js kimi şeylər eşitdik. Buradakı bəzi insanlar da istifadə edir. Bunların çoxu da Apache license-də alıb istifadə edə bilirsiniz və şirkətə bir şey ödəməyə ehtiyac yoxdur. Və əlbəttə bu sayədə bu yayılır. Biz də başlayanda az bir istifadəçisi var idi. İndi davam eləmədən əvvəl sizə bir sual soruşum mən. Burada neçə nəfər özü şirkət qurmağa fikirləşir? Belə əl qaldıra bilərsinizsə. Bəs bu neçə nəfər burada bu şirkəti pul qazanmaq üçün qurur? Məncə səhv edirsiniz uşaqlar. Bir elə başlayın. Yəni, pul qazanılır əlbəttə ki. Məsələn, Özgür bəyin çıxışına fikir verdisə, o Lyft'in qurucusundan bir misal verdi. O dedi ki, bu adam bunu 5 dəfə eləyib, axırıncısında Lyft alınır. Və motivasiyasını deyəndə o demədi, o çox pul qazanmaq istəyirdi, ona görə elədi. Əgər çox pul qazanmaq istəyirsiniz, gedin burada bir dənə inşaat qurun, nə bilim, başqa işlər görün, daha yaxşı pul qazanarsınız yəni əslində. Yəni, o deyirdi ki, o dünyadakı trafik problemini çözmək istəyirdi. Yəni,
o məqsədi olduğu üçün 4 dəfə fail etməyinə baxmayaraq 5-ci dəfə yenə də həmin işi görür. Çünki problem hələ də çözülməyib, düzdürmü? Problem çözülməyibsə, onda deməli bunu kimsə çözməlidir və mənim də məqsədim odur ki, bu problemi çözmək. Onda mən o işi görərəm. Və əgər çözməyə çalışdığınız problem də dəyərli bir şeydirsə, o pul özü gələcək. Ancaq əgər məqsədiniz pul qazanmaqdırsa, yəni onun çox da asan yolları var. Yəni səhv yerdəsiz. Əgər məqsəd odursa, sözün düzünü demək istəyirsiniz. Yəni deməyim əgər şey eləmişsinizsə. Bizim də məqsədimiz orada əslində mən görəndə ki, IBM-in elədiyi ürün əslində o qədər də keyfiyyətli deyil, baxmayaraq ki, bunu IBM eləyir. Həm də ki, bu cloud computing dövrü idi. Bizim elədiyimiz işdə biraz, məsələn, bir çox şirkət bizim elədiyimiz şey deyir ki, sizinki cloud enabled. Yəni, bizim köhnə texnologiyana yazılmış bir produktumuz var deyək ki, biz indi bu dəqiqə Hazelcast istifadə edərək daha cloud ready olduq. Artıq cloudda da bunu deploy eləyə bilirik. Bizimki, bizim ürün eyni zamanda horizontal dynamic scalability qazandırır. Yəni bugün 2000 müştərim var idi, 2 dənə serverlə iş görürəm. Sabah 3000 müştəri olanda mən 3-cü serveri heç bir şey dayandırmadan əlavə eləyib çalışdıra bilirəm. Belə bir əslində funksiyası var bizimkinin. Dövr cloud computingdir, dövr bu cür distributed işlər görmək çox çətindir. Yəni burada MongoDB-dən istifadə edənlər bilir, bəlkə bir serverdən istifadə etmək nisbətən asandır, ancaq onu clustering eləmək, artıq scale etdirmək doğrudan da çətindir, bunları eləmək çətindir. Bizim də məqsədimiz əslində bu işi çözmək idi. Yəni yoxsa çox pul qazanmaq deyildi. Bəlkə də oturub şirkətə çıxsa daha çox pul qazanardıq. Yəni elədiyim işi görməyə davam etsəydim. Məqsədimiz o idi ki, bu problemi kimsə həll eləyəcək, bunu biz həll eləyək. Yəni mənim bəlkə şəxsi məqsədimlərdən biri, nə bilim, bir Azərbaycanlı olaraq istəyirdim ki, nəsə bir iş görüm. Yəni bəlkə sabah bir gün bu yenə burada deyildi ki, artıq dünya doğrudan da qloballaşıb. Yəni bu dəqiqə əslində heç birinizin Amerikada olan bir nəfərdən bacarıq olaraq, yəni eləyə biləcək nə bilim resurslara əl çatma baxımından bir əksiyimiz yoxdur yəni əslində. Dedim ki, bəlkə bu cür nə bilim bir şey görsək, bəlkə sabah kimsə də bizə baxıb daha yaxşısını eləyər. Bu cür motivasiyalarla əslində işə başladıq. Yəni yoxsa pul qazanma motivasiyası deyildi. Yəni dünyada bir iş görmək, yaxşı bir şey görmək motivasiyasına işə başladı. Bundan ötürü də 2 il müddətində biz heç bir investisiya axtarmadan o vaxtlar ikimizin də yoldaşı işləyirdi. Mən deyirəm, daha doğrusu bu sözü başqa birindən eşitmişəm. Bizim o vaxtki angel investorlarımız var idi, yoldaşlarımız sağ olsunlar. Onlar işləyirdi, biz də öz evimizdə bu proyeni eləyirdik. Bu şəkildə angel investorlar sağ olsun, biz Talibin evində 2 il müddətində mən hər gün ora gedib orada işləyirdik onların otağında. Orada bizim inkubasiya mərkəzimiz idi. Yəni də Ülvi bəyə qulağı çınlamasın. O inkubasiya mərkəzində biz özümüz 2 il müddətində işlədik. Yəni məqsədimiz o idi ki, ürün yayılacaq, Apache-də, open source-da bir çox şirkət bunu istifadə edəcək. Sabah bir gün bizdən gəlib support istəyəcəklər. Yəni artıq bu şəkildə olan texnologiya firmalarının artıq gəlir modeli, əgər sizin yəni böyük tanıdığınız adamlar yoxdursa, open source olaraq yayıla bilirsiniz. Yoxsa artıq IBM, Oracle kimi siz bir database və ya nə bilim bir texnologiya yaradıb onu sata bilməzsiniz. Yəni bu artıq bu dövr keçdi demək olar ki. Bu şəkildə biz başladıq. Yavaş-yavaş Ericsson, nə bilim, yavaş-yavaş Turkcell, sonra sahibindən.com var idi Türkiyədə, bəlkə bilənlər bilir. Onlar istifadə etməyə başladı. Sahibindən.com bizim ilk müştəri oldu. 9000 dollarlıq məsələn bir support anlaşması yaptı onlarla. Zamanla TÜBİTAK-ın dəstəkləri var idi, oralara başvurduq. Oralardan gəlirlər gəldi. Ancaq heç vaxt biz investisiyasını axtarmadıq. Bu müddətdə bizə bəzən bəzi şirkətlər, xüsusilə Amerikadakı bəzi şirkətlər, VC-lər bizlə əlaqə saxlayıb, yəni pul reyz eləmək istəyirsinizmi kimi suallar soruşurdular. Biz də əlbəttə buyurun gəlin danışaq kimi bəzilərlə danışırdı. Təbiidir, onlar bizə baxanda bunu riskli görürlər. Çünki balaca bir yəni Türkiyədəyik. Türkiyədən belə bir şey heç vaxt çıxmayıb. Yəni bu təzə bir şeydir. Sonra nə bilim, bizim qeyri-adi bir networkümüz yoxdur, tanınan adamlar deyilik, daha əvvəl belə bir işdə görməmişik. Düzdür, bir iki istifadəçimiz vardı, o vaxt yaxşı referanslar verə bilirdi onlara. Amma yenə də axır riskli idi bu. Biz də çox sözüncü onların arxasına gedmirdik. Yəni həmişə çox fikirləşdik ki, bunu bəlkə özümüz elə bootstrap eləyək. Yəni heç vaxt investor niyə alaq ki, məsələn, onu çox fikirləşdik biz. Məsələn, burada da mən otaqda da gördüm. Yəni sanki elə bir fikir var ki, bəzi yəni mən elə bir şey hiss elədim. Səhvdirsə də düzəldə bilərsiniz və ya bağışlayın.
Sanki nəsə bir iş görmək üçün mütləq investisiya lazımdır və yaxud da ki, mən bu işi görərəm, ancaq investor olsa görərəm kimi şeylər var idi. Mənə elə gəlir ki, təbii ki, bunlar mənim fikirlərimdir. Bunlar biraz çox düzgün deyil. Yəni siz o işə o qədər çox inanmalısınız ki, əslində siz investor fikirləşməlidir ki, bu adam necə deyirlər, aldı gedir. Yəni burada çox böyük bir potensial var və bu adam da ona o qədər çox inanır ki, onsuz da onu eləyəcək. Yəni mən sizin gözünüzə baxanda elə hiss eləməliyəm ki, siz 100% 110% inanırsınız ki, bu iş olacaq, alınacaq. Artıq hər cür riski eləməyə də hazırsınız özünüzlə əlaqədar, hətta eləmisiniz də. Yəni məsələn, deyək ki, biz özümüzdən misal verim ki, biz işdən çıxdıq. Yəni Talib də işdən çıxmışdı, mən də işdən çıxdım. Bir müddət pulum var idi mənim təxminən, nə bilim, indiki pulla artıq bir 25 min dollar kimi. O pulu xərcləməyə başladıq. Yəni elədiyimiz iş bir investisiyaya ehtiyac yox idi. Oturub zamanımızı verməli idi ona sadəcə. Ancaq müddətdə ailəvi yaşamaq üçün pul lazımdır. Biz oradan xərclədik məsələn onu. Yəni bu kimi şeylər eləmək lazımdır. Mən onu görəndə ancaq bir investor deyə bilər ki, hə, burada böyük bir potensial var. Yəni hətta gəlib sizə yalvarar ki, nə olar, gəl mənim də pulumu al və bu işi davam elə. Hətta məsələn buna bir misal verim sizə. Yəni investor da sizə alanda əslində onun puluna görə almırsınız. Yəni indi deyəcəm nə demək istəyirəm. Biz nəsə bu şəkildə başladıq, bu şəkildə elədik. Bir müddət sonra bizim nə bilim IBM-in bir yarışması var idi, ora qatılmışdıq. Ondan sonra bizimlə əlaqədar bir kitabçada, daha doğrusu bu Türkiyədə, nə bilim Estoniyada, orada burada Romaniyadakı bəzi şirkətlərin haqqında belə bilgilər zadlar yazmışdılar. Biz də var idi orada. Daha sonra bir Alman VC-si bizə müraciət elədi. Dedi ki, bəs gəlin görüşək. Onların Türkiyədə elədiyi başqa bir yatırım var idi. Mən getdim onunla görüşdüm ki, yəni sən məmnunsan mı bu VC-dən, sizə yatırım eləyib, bizimlə də danışmaq istəyir. Nəysə, axır elə oldu ki, o VC ilə görüşdük, sağ olsunlar. Sonra onlar bizi başqa bir nəfərlə tanışdırdılar. Əli bəy deyilən bir türk var idi Silikon Vadisində. Bəlkə, bilmiyorum, texnologiyayla istifadə edənlər bilir. WebLogic, sonra GoldenGate deyilən ürünlər var idi. Bunların CEO-su olub vaxtı ikən. Belə bir adamla tanış elədilər bizi və baxdıq ki, bu həm bizim elədiyimiz middleware, həm bizim elədiyimiz işində, mən çox detaylarına girmirəm nə eləyirik deyə, biraz database ilə middleware arasında bir şeydir bizim elədiyimiz iş. Bu iş sahələrlə məşğul olub, həm fikir olaraq, həm özünü çox bəyəndi. Biz dedik ki, Əli bəy, bizə advisor olun. Yəni biz pul zat istəmirik, yəni özü də angel investor idi əslində. Əli bəy bizə dedi ki, advisor olun. Yəni biz sizi çox bəyəndik. Əgər yəni uyğun görürsünüzsə, biz istəyirik ki, siz bizə advisor olasınız. Advisor olmağın da etika şey odur ki, ona bir müddət hissə verirsiniz, az bir şey, o da sizə advisor olur. İndi burada maraqlı olan odur ki, siz onun advisorını istəyirsiniz, ancaq eyni zamanda onun sizə daha çox diqqət eləməsini eləmək üçün istəyirsiniz ki, sizin, daha doğrusu, onda sizin bir miqdar hissəniz olsun. Yəni bu nə qədər məntiqli bir hissə olsa onun üçün, o sizə daha çox diqqət və qayğı yetirər, düzdürmü? Ona görə heç biz istəmədən o dedi ki, mən sizə biraz da pul da yatıra bilərəm. Dedi ki, ay, olar, istəyirsinizsə olsun. Yenə də bunu biz pul xatirinə yox, yəni o pulun xatirinə yox. Biz onun hissəsi artacaq, qoyduğu puldan götürür, onun hissəsi artacaq və bizə daha çox qayğı verəcək məqsədi ilə əslində buna həm dedik. Və o mövzu başladı və o bizə tövsiyələr elədi və bizə dedi ki, yəni siz əgər investisiya almaq istəyirsinizsə və bizim elədiyimiz işin də Türkiyənin heç bir əlaqəsi yox idi yəni əslində. Düzdür, ilk müştərimiz sahibindən kom olmuşdu, bu türk bir firma idi. Ancaq yəni ondan sonra bizim məsələn hal-hazırda 50-dən artıq müştərimiz var, bunun 2 dənəsi Türkiyədəndir. Hətta bunlardan bir dənəsi də Billionaire.com-dur, burada da topazı istifadə edilir. Hətta bizdən müştəri olanda ilk il sırf topazda bunu istifadə edirdilər. Yəni əslində bir dənə Türkiyədə müştərimiz var idi, bir dənə də Azərbaycana deploy eləyən başqa bir müştərimiz var idi. Yəni elədiyimiz tamamilə qlobal bir iş idi. Biz investisiyaya başlayanda bizim artıq müştərilərimizdən Morgan Stanley var idi, Ericsson var idi, Cisco var idi, nə bilim, yəni axı böyük firmalar var idi yəni. Open source olduğumuz üçün Amerikadakı ən böyük 10 bankdan 5-6-sı artıq biz istifadə edirdi. Bunun kimi şeylərimiz var idi və bayaqlar dedim, biz riskli olduğumuz üçün, yəni biz Stanforddan məzun deyilik, düzdür, mən Boğaziçi məzunuyum, ancaq bir Amerikalı VC bunu bilmir, yəni nə olduğunu bilmir. Məncə də çox da əhəmiyyəti də yoxdur yəni əslində. Stanforddan məzun deyilsən, daha əvvəl elədiyin belə bir işlər yoxdur. Onlara siz ancaq elədiyiniz işi göstərməlisiniz. Yəni mən məsələn içəridə də gördüm. Yəni fikirlər gözəl, hamısı gözəl, ancaq yəni siz mənə isbat eləməlisiniz ki, bu iş çalışacaq, siz bu işi eləyə bilərsiniz. Yoxsa VC, yəni fikir çox gözəl olsun, heç bir mənası yoxdur. Məsələn bir misal verim.
bizim sahada olan bir tane İsrail firma var idi ki indi demiyorlar ki battı. Bunlar vaktiyken artık 2008-2009'da bunlar bir ilde 10 milyon dolar revenue kazanmıştılar. Yani böyle bir şirket halihazırda yoktu piyasada. Yani bu yani fikrin yaxşı olmağı veya da bir ara sizin başarılı olmanız bunlar hamısı çok göreceli şeylerdi. Neyse biz yani global iş gördüğümüz için biz aslında o Alman VC'sini de aslında reddeledi. Yani dedi ki biz sizden almak istemiyoruz. Biz daha çok global firmalardan almak istiyoruz. Ve onun için de Ali Bey dedi ki bu Türkiye'de olmak biraz Ruslar demişken NITO çıkacak size. Çünkü Türkiye'nin kanunları, kanun vericiliği o kadar da bu işleri tam anlamır, tam bilmir. Bir Amerikalı VC de gelip o kanun vericiliği tabiinde size yatırım eləmək istemez. En rahatı yaxşısı odur ki siz bir Amerikan firmasına çevrilin. Ondan sonra VC baxın. O arada daha yaxşı olar. O biri cürü onu onsa sizden tələb eləyəcəklər. Ona vaxt aparacaksınız. Ve belki de bazılarında marağını itirəcəksiniz. Elə oldu biz o Ali Bey'in verdiği bir miqdar pulla getdiyi Amerika'da şirkət qurduq. Orada ofis açdıq. İlk hələ VC round eləmədən mən ora getdim. Ancaq dedim ki, bu arada bizim müştərilərimiz var idi. Çox qazancımız düzdü. Hələ çox deyildi, amma 3-4 nəfər özümüzü biraz idarə eləməyə yetirdi. Yəni biz yəni investisiya mütləq olsun diye bir şeyimiz yok idi. Ancak görürdük ki daha çok büyümek için bizim rakiplerimize bakırdı. Adeten gördük ki hamı bu şekilde investisyonla büyüyor. Adeten hatta bir misal vereyim bu sayede. Mesela bu ben bir ara bu GitHub'dan bilmiyorum istifade edilse kodu yazanlar belki bilir. Bu social coding platformudur. Bizim de mesela kodlarımız oradadır. Bu GitHub'ın founderlarından biri danışırdı ki bunlar GitHub kurulu başarılı bir firmada hiçbir pula da ihtiyaçları yoktu. Ancak adi gidip San Francisco'da bir ofis tutanda belə landlord ilk soruştuğu did you raise money? Yani yok kardeş deyir, ihtiyacımız da yoktu yani biz profitable şirketi yok sonunda risklisiz yani olmaz. Böyle bir şey de var yani bir müddet böyüyenden sonra artık bazı banklarla görüşürdük. O saat bizim mesela şeyimizi soruşurdular yani sizin geliriniz gideriniz nedir? Sizin bir VC'niz var mı? Baxır ki daha çok fragile bir şirketse question edilir. Yani ben öz bunlara pul yani mesela çünkü support satırı deyir ki 200 bin dolar bize pul ver. Adım ki ben buraya 200 bin dolar pul vereceğim. Sabah bu şirket ya olacak olmayacak Allah bilir. Yani neye göre ben bu pulu veririm ora? Kimi şeyler vardı. Ona göre biz karara geldik ki bizim için VC almak stratejik olarak uygun bir şeydi. Hem şirketi daha büyütebiliriz. Aynı zamanda da herhangi bir firmaya biz özümüzden bahsedeyip bize bu kadar pul ver diyen de adamlar da korkuzmara. Çünkü mesela adam soruşur ki sizin illi gelirinin neçe faizini benden alırsan. O vakti ben 200 bin istediğim adamın 90 faiz pulu senden talep edirəm ki bir şey çıkar yani. Biraz o dengeler düzgün olmur. Bu şekilde yani aldı. Yani bunu üzüne basa basa deyirəm ki yani siz iş modelinizi fikirləşəndə VC'ye dependent olmağınız bence doğru değil. Yani VC elbette ki olmağı yaxşı şeydir. Yani olsun onlardan da ala. Ama ki yani amac o değil yani. Amac bir problem var. Siz o problemi çözeceğinize inanırsınız. O kabiliyet sizde olduğuna inanırsınız. Bir akıyan Özgür Bey'in dediği gibi yani sizin size uygun olmalı. Mesela ben başta dedim ki ben teknoloji işliğine maraqlanırdım. Başka mühendisliği ne iş görebilirdim dedikte sonra Hazelcast'ı görende o fırsatdan istifadə eləməyi alma geldi ve o elədim. Ve yine de deyirəm. Bəzən mesela bazı riskler olur. Mən aslında orada bir slide hazırlamıştım. Elə bilirdim belki projektor olacak. Orada bir şekil var məndə. Adam maşını kaldırıp altına da bir tane tahta koyup yani böyle tam kaldırıp içine girip şey eləyir. Maşını təmir eləyir. Yani aslında bu risk alınacağı risk değil yani. Orada bir şey səhv olsa o ne var ne maşını təmir eləyirdi. Hayatından alınacağı belki şey adam. Yani her riski de almaya ihtiyacı yoktu. Yani siz bugün risk yani tüm evinizi, varınızı, yoxunuzu, ne bileyim böyle, yani sabah risk olanda Allah göstermesin. Var yani el adamlar. Hele iş görürler ki sonra batır, ertesi gün adam intihar eləyəcək, körpə aktarır mesela. Yani böyle şeylere elbette ihtiyacı yoktu. Riskinizi de düzgün hesaplamak lazımdı. Mesela ben özüme bakanda böyle fikirləşdim ki, o vaxtı ben bu işe başlayanda yaşım 24 idi, 25 idi. Dedim ki, yani ben 25 yaşım var, itirəcəyim bir şey yoktu. İndi adeten nədir, insanlar işe girirler, başlayırlar, ev alırlar, maşın alırlar. Dedim, o evi mən 5 yıl sonra da alabilirim. Yani onsuz da hamı ev alır yani. Xüsusi adi, orta baba bir emek hakkına sahip olan. Hamı ev alır. It's a no-brainer. Yani burada bir gayradi bir özelliği yoktu. Ancak böyle bir işi hamı eləyə bilmir. Yani böyle bir fırsat varken bundan istifadə edeyim. Hal-hazırda da yani biz aslında bitirmiş bir success deyilik. Sadece bir şirket var. Bu dəqiqə 30 nəfər işçi çalışır orada. Ne bileyim keçenki ciromuz 1 milyon dolar idi mesela çünkü bu aslında öyle çok büyük pul da değil hatta bu da ki gelirimizden 3 defa azdı yani aslında
Ama ki bu da itireceğim bir şey yoktu yani. Halihazırda store.apple.com mesela üstünde 600 tane serverda Hazelcast istifade ediyor. Ne bileyim bu dönemki müşterilerimiz HSBC, Morgan Stanley, Credit Suisse, Barclays kimi şirketler bizden istifade ediyor. Ne bileyim kayak.com mesela bizden istifade ediyor. Expedia.com kimi şeyler bize bakır. Necə? Yani layihə əslində bu MongoDB zat bilirsinizsə, yəni NoSQL database-ləri bilirsinizsə, proje odur ki, biz in-memory distributed data structure, yəni bu nə deməkdir bu? Deyək ki, məsələn sahibinə.com necə istifadə edir, onu deyim sizə. Eliyirdə daha doğrusu. Orada sahibinə.com əslində bir Craigslist kimi bir elan sitəsidir. Orada təxminən 3 milyona yaxın elan olur. Bunun harca bir 500 min aktif olur. Ev satanlar, maşın satanlar, işçi axtaranlar, yəni hər cür sahələri var. Adətən ev və maşın yəqin ki ən populyarıdır. Orada bir elan var və o elana gün ərzində milyonlarca insan o elana baxır, düzdürmü? Ən başda bu elanlar database-də yazırdılar. Bunların MySQL database-ləri var idi. Ancaq siz də bilirsiniz ki, artıq bu Facebook, Google, Twitter kimi şeylər o qədər insanları sürətə alışdırıblar ki, yəni siz bir elana basanda onun yarım saata gəlməsini gözləməyiniz sizə sərf eləmir. Və bu elanlar da adətən gündə tez-tez update olurlar. Ən basitindən hit rate-i məsələn, elanın arxasında hit rate var, onlar update olur. Yəni bu kimi şeylər çox massive update və read gərək şey edir, necə deyirlər, tələb eləyir. Hə, bunun üçün Memcached istifadə edirsiniz. Bizim üçün məsələn deyirlər ki, Hazelcast is a Memcached with brains. Yəni biz daha Memcached-dən çox daha ağıllı, otomatik backup alan, otomatikman restore eləyən, dynamic scale eləyən bir sistemi. Yəni Memcached-ə çox bənzəyir. Sağ ol, onu deyib məni qurtardın şeydən, izah eləməkdən. Yəni Memcached-i bilirsinizsə, Hazelcast is a Memcached with brains. Bir də Memcached-də çox daha basit, çox basit bir sistemdir. Bizi daha çox enterprise-lər daha çox istifadə edir. Memcached-ini daha çox PHP, nə bilim JavaScript kimi dünyalar istifadə edir ki, yaxşıdır yəni. There's nothing wrong with that. Ancaq bizi daha çox şeylər istifadə edir. Yəni böyük şirkətlər. Məsələn, biz Java library olduğumuz üçün adam deyir ki, Java-da bir uyğunlama yazır. Hazelcast-ı içinə qoyub o uyğunlamanı verir. Yəni, siz Memcached üçün onlara mesaj yazmalısınız ki, get ora 3 dənə Memcached server qur. Oranı belə quraşdır. Sonra o ona danışacaq. Əmin ol ki, o serverlar ayaq üstədir və s. və s. Bizdə onlara ehtiyac yoxdur. Bizim rəqiblərimiz də var. Yəni Oracle məsələn Coherence deyilən bir ürünü var idi. Terracotta'nın Terracotta deyilən bir ürün var idi. Bizi işimizi oxşar bir iş görə. Ancaq bizim əsl üstün cəhətimiz o idi ki, çox asandır, çox sadə bir library idi. Məsələn, o birisilərin library-si 30-40 MB-lıq bir şey olan yerdə biz 3 MB-lıq bir library, başqa bir dependency-miz yoxdur. Yəni bizi alanda başqa yüzlərlə başqa library-yə dependent olmursunuz. Nə bilim, başqa istifadə eləməyə çox asandır, inanılmaz asandır. Yəni 2 dəqiqə ərzində clustered 5 serverda clustered bir uyğunlama yaza bilirsiniz. Yəni bunu adətən başqaları eləyə bilmir. Baxın yəni Twitter-da Hazelcast və ya nə bilim Google-da Hazelcast-ə baxa bilərsiniz. Belə avantajlarımız var. Bu da əlbəttə ki user base-imizi artırdı. Hal-hazırda hər saniyədə 2 dənə Hazelcast instance ayağa qalxır dünya üzərində 7/24 saat ərzində. Yəni 10 minlərcə proyektdə bu dəqiqə yer alırıq. Nə bilim, yəni gün ərzində milyonlarca bizə ping gəlir, yəni Hazelcast istifadə edənlər arasında. Amma əlbəttə bundan çox daha böyük yerlər var. Yəni biz hələ daha başındayıq, işin başındayıq. Dediyim kimi bizə investisiyanın gözəlliyi oldu ki, biz əslində Palo Alto-ya getdik, ilk mən getdim ora. Sonra orada investor axtarmaya başladıq. Əlbəttə ki, yenə deyirəm, biz ideyana yox, artıq bizim müştərilərimiz var idi, artıq bizim böyük şirkətlər bizi istifadə edirdi, onların referans olaraq zəng eləyib 15-20 dənə bizim müştərilərlə danışa bilirdilər. Bizdən əlavə, məsələn, elə konferanslar var idi ki, heç biz olmadan əlaqəsiz insanlar Hazelcast-dan orada danışırdı. Məsələn, 2009-cu ildə İsraildə bir konferans var idi, ona həmişə misal verirəm mən. Konferansda daha doğrusu bir saatlik Hazelcast çıxış eləyirdi bir nəfər. Heç tanımadığımız, görmədiyimiz, salamlaşmadığımız bir adamdı yəni Hazelcast öyrənib. Hansı ki rəqiblərimizdən biri də İsrail idi. Yəni o GigaSpaces o vaxtı İsrailli bir firma idi. Məsələn onlar Hazelcast haqqında bir sunum elədilər orada və şeyin topiğin adı da Hazelcast The Way Mother Nature Designed
in-memory data grids. Yani Hazelcast'i hele beğenip ki adam diyor ki yani tabiat ana eğer bir data grid düzeltseydi onu Hazelcast kime düzeltirdi? Yani ona bu kadar natural, doğal gelmişti yani elediğimiz iş. Doğrudan da bir simplicity ona göre çok önemsiyirdik. Neyse yani bu şekilde şeyler var idi. Onların zeng edip soruşabileceği, fikir alabileceği yerler var idi. El oldu ki bizim Spring, bilmiyorum Spring'den istifade eden var mı? Java yazan, Spring'ler yazan. Biz Spring'in founder ile tanış olduk orada, Rod Johnson'la. Onun aynı zamanda Spring vaktiki ona investor eden yatırımcıyla da görüştük. Biraz o misal tam yakışı diyebilmirim ancak böyle bir misal var. Gelip bir nefere deyirsiniz ki ne bileyim flankesle iş görsey sen olarsan mı? Ona gelip deyirsiniz ki flankesle iş görsey sen olarsan mı? İkisi de hen değil aslında ortada iş yoktu. Yani onu ona satırsız, onu ona satırsız sonra da üçü bir yerde alınır kimi. Bizde de biraz ona okşar bir şey oldu. Ona dedik ki bas, bak biz onunla danışırız sen o olsa olarsan mı? O dedi ki biz onunla daha evvel şirkette olmuştuk. It's gonna be fun yani olaram dedi. Ona dedik ki bak bu olmak istiyor. O dedi ki ha o olursa onda ben de olarım. El oldu ikisi de alındı yani sağ olsunlar. Bu Ali Bey olsun, Rod olsun, sonra bizim aldığımız institutional VC olsun. Bunlar elbette ki çok kömeleri oldu. Esas çok kömeler oldu yani de tabii burada da hiç vakit fikirleşmeyin ki. Biz evveler aslında daha çok fikirleşirdik ki bunların daha çok kömeleceğini ümit edirdi. Ancak real o oldu ki aslında işi sizden daha yakışı bilen yoktu. Yani elbette ki bazı problemler olanda onlar size yol gösterebilirler. Ancak ki bu işi yine de siz göreceksiniz. Problemleri yine de siz halledeceksiniz. Aslında doğruyu da daha çok vakit siz bilirsiniz. Yani onlar sadece biraz arada bir meslehat aldığınız adamlardı. Ve aslında ortada da bir şey yoktu yani. Silver bullet yoktu yani. Siz özünüz öğreneceksiniz çok şeyi. Ya ona göre el efkileşme ki siz VC alacaksınız. Birdenbire her şey böyle gözelleşecek. Tüm problemleriniz hallolacak. Yani öyle bir şey yoktu. Yani özellikle VC'lerle de bunu daha çok VC almağı da evliliğe benzediler. Ancak bu evlilikten de biraz pisti çünkü boşanabilirsiniz. Yani beğenmeseniz yoldaşınızı onu boşayabilirsiniz ancak VC'lerde de bir şey yok. O sizi gönderer ancak onu boşayabilmezsiniz yani. Ona göre bu çok önemliydi. Yani böyle her pool size çek yazana, her şeye getiren, aldanmayan, inanmayın. Yani yine de diyorum VC'ler çok önemliydi, çok kömeliler ama ki çok bunu çok düşünmek lazımdı. O bir tane şey var. Eğer burada hamınız mesela bence izlemezsiniz. HBO'da yeni çıkan bir tane serial var. Elbette nece izlersiniz onu demirəm. Yani onu sizin probleminizdi. Silicon Valley deyilen bir serial var. Orada mesela için bir yer var. Oğlan yeni bir fikirle başlayır. Bir nefer gelir ona 10 milyon teklif eləyir. O da həkimə gedir belə ağlığı qarışıb, fikri qarışıb. Həkim deyir ki, keçən dəfə bir nəfər də gəldi deyir bu şəkildə. Ona da 10 milyon təklif eləmişdilər. Ancaq sonra intihar elədi. Deyir ki, aldım intihar elədi yoxsa almadım intihar elədi. Fikirləşir. Bilmirəm deyir. It doesn't matter. Yəni fərq eləməz. Alsa da intihar eləyə bilər, almasa da intihar eləyə bilər. Yəni İkisi de problemliydi yani. Birisi alsanız da problemdi, almasanız da problemdi. Esas oldu ki elediğiniz yani işe inanın, onun arkasınca gedin ve bazı şeyler de biraz yeniden o mesela bizim için o rahat bir signalıydı. Biz o vesileyle mesela almış olduk o şeyden. Neyse biz aldık investisyonu sağ olsunlar. Orada sonra bizim için güzelliği Silikon Vadisi'nde oldu ki mesela biz illerle Türkiye'de aslında biz 3-4 yıl olmamıza bakmayarak kadr tapmırdıq. Yani bazı işleri bilen adamlar tapmırdıq. Mesela şimdi burada Özgür Bey dedi ki biz sosyal medya aparırız. Mesela biz bunları bilmirdik, eləmirdik. Ancak Amerika'da tanıştığımız insanlar mesela bir nəfər bize o VC tanıştırdı. Çok öz işinde çok uzmanlaşmış. Yani çok dərinləşmiş. Mesela o aslında bizim de bir problemimizdi. Hem bence Azerbaycan'da hem Türkiye'de problem odur ki bir çox şeyden bilir ancak hiçbir şey derinden bilmir. Yani harica gittiğinizde görürsünüz ki insanlar o kadar derinden bilirler ki o problemleri derinden gördüğü için sabah onun halli için de bir spin-off ile bir özü de startup başlatabilir, başka işler de görebilir. Ancak biz problemleri derinden yaşamırız. Yani her şey sethi görürük. Adam 2 ay kurs görür, elə bilir ki o işte uzmandı. Ancak halbuki o bir tarafta adam 5 yıl o işte işleyir. Deyir ki I'm still learning. Yani mesela bunlar çok önemlidir. Bu şekilde adamlar tapdı, sağ olsunlar. Yani bence çok yaxşı hiring elədi. Yaxşı bir komanda qurduq Amerika'da. Hələ də bizim development İstanbul'da gedir. Orada da yaxşı bir ofis qurduq. Şəkillər zədi var idi ama özünüz baxarsınız Hazelcast Google'dan belki çıxar. Yaxşı bir ortam oluşturdu orada. Təxminən bura oxşar bir yerimiz var.
sonra Amerika dediğim gibi asıl sales, marketing kimi fonksiyonlarımız var, kadrlarımız var. Hatta bir ara mesela hele oldu ki bizim CTO'muzu mesela biz Avustralya'dan özü geldi. Bizim regimiz Terracotta'nın CTO'suydu Greg Luck. Özü de bilmiyorum belki bu Memcash değil dediniz. EHCash belki işleriniz varsa. EHCash'in de founder'ıydı o. Bizim elediğimiz retargeting vesaire kimi reklamlar var idi. Yani mesela herhangi bir adam bizim siteye girende biz ona birden cookie atırı. Daha sonra herhangi bir yere webde dolaşan da isteyir ne bileyim SporX olsun, Hürriyet.com olsun eğer onların Google'la şeyleri varsa ad sharing kampanyaları varsa direkt orada yazıkası reklamı çıkır. Bazıları öyle bilir ki biz her yere reklam vermişiz. Ancak bilmir ki sadece onu takip edilir. Yani her yere reklam vermir. Çok az bir bütçenin aslında bu cür işlere erimen mümkün yani. Bunlara da mutlak bakın. O da mesela o şekilde böyle bir fark edilip ki her yerde Hazelcast var, her yerde Hazelcast'ten danışırlar. Rod Johnson'ı bizim investor olmağı çok şey oldu, PR oldu bizim için de. Diyerekten o bir gün bize geldi ki bas, yani ben sizde çalışmak istiyorum. Mesela biz hiç bunu fikirleşme, yani hiç ağlımıza gelmez ki biz ona böyle bir teklifle gider. Bu şekilde şeyler oldu. Şimdi bu da dediğim gibi 30 nefer ya da geçen hafta artı 6 nefer yeni adam başladı bize Amerika'da şirkette. Ne bileyim bir nefer Hindistan'da bu dakika işe alacak. 2 nefer İngiltere'de işleyir. 1 nefer Bulgaristan'da, 1 nefer Almanya'da remote olarak bize developer işleyirler. Amerika'nın biraz East Coast'ta, biz esas Silicon Vadisi'nde West Coast'tayız. Yani şark Garp tarafındayız. Şark tarafta da New York tarafta da bir nefer var. Yine de büyümeye devam ediyoruz. Yani bu şekilde. Sizin sorularınız varsa onları alabilirim. Buyurun. Birinci satışı anlatayım. Biz aslında ümit ediyorduk ki çok daha evvel bize satış olacak. Ancak yani ümit elediğimizde çok daha geç oldu. Biz öyle bilirdik ki insanlar istifade edildikçe gelip diyecekler ki elbette ki buyurun Hazelcast bu kadar pul verim size, siz de bize support verin. Ancak öyle gördük ki insanlar doğrudan da beleşçiliğe çok alışırlar. Yani bir şey hava olanda onu havaya da istifade edirler. Pul vermeyi düşünmüyorlar. Normaldi yani bu. Bize sahibinden koma bizi bir Azerbaycanlı oğlan tanıştırdı aslında sağ olsun. Aslan Bekirov deyilen bir dostumuz var. Halihazırda da İstanbul'dadır. Onun bir tanışı orada işleyirmiş. Onlar Terracotta'ya bakırdılar o vaktlar. Terracotta'da tam işlemeyen de, hoşlarına gelmeyen de. O da ne dedi ki, ben aslında bir şirket bilirim Hazelcast, onun rakibiydi. Turkcell de o vakti istifade edirdi. Hala da pul vermiyorlar bize bu arada. İstifade edirdi o vakti. Bak Turkcell'de istifade edirler. Siz de bir görüşün istiyorsunuz. Kim bir söz dedi. Biz de gittik oraya. Başında Ozan denilen bir nefer var idi. O özü de tam o vaktlar böyle bu NoSQL database'ler, MongoDB, ne bileyim, o vaktlar CouchDB zaten böyle şeyler teze çıkırdı. Özü de çok bu işleri araştırırdı. Bir de baktı ki karşısında Türk bir firma, yerli firma Hazelcast böyle distribüde işler görür. O çok hoşuna geldi. Yani aslında orada bizim satışımız daha çok o bize çok inandı. Yani bizi çok beğendi. Orada bir nece dediler, personal bir şey var idi yani elektriklenme var idi aynen. Yani o bizim aslında champion'ımız idi yani içeride şeyimiz idi, destekçimiz idi. O dedi ki yani I'm in, yani ne lazımdı bu iş için, sen yani ben size inanırım, elediğiniz iş çok güzel. Hatta kıskanırım dedi yani, keşke ben sizin yerinizde olsaydım. Bu şekilde sattık mesela, bizim dediğimiz gibi o bir albenisi de vardı bizim elediğimiz işin. Cool görsenirdi yani bir növ, yani inşallah hele de eledi. Yani niş bir teknoloji olduğu için, cloud ile alakadar olduğu için birçok insan o şekilde bakırdı. Yani dediğim gibi oradaki aslında satış daha çok bize inanmakla idi. Hatta bu kitaplar var yani Crossing the Chasm diye mesela bir kitap var. Orada şeyden bahsedilir yani yerin çıkan bir ürün aslında ilk başta bazı risk alan, almayı seven bazı ileri görüşlü insanlar olur. Onlar aslında en başta bunu istifade etmeye başladılar. Mesela Ozan onlardan biriydi yani o ileri görüşlü, risk almayı seven. Yani adamıydı. Ancak bunlar çok azdı yani. Bunların sayı çok değil. Bunlara misal olarak şey dediler. Yani iPhone ilk çıkanda o gece nöbete durup iPhone'u alan insanlardı yani bu insanlar. O insanlarla siz öz bazanızı biraz inkişaf ettirip, ürününüzü tekmilleştirip, ilk pulları kazanıp, biraz özünüze referanslar oluşturduktan sonra artık biz yani aslında o merhaleden sonra biz gitti investor aktarmaya başladık ki asıl o mass dediğimiz yani asıl alıcılara gider. O mass de Turkcell'de işleyenler idi. Yani onlar risk almayı sevmeyen, ben orada Oracle'a $1,000,000 veririm ancak aynı fonksiyon için sana $100,000 vermem çünkü ben $900,000 arasında gözümde değil, yeter ki ben işimden kovulmayayım.
kimi mesela fikirde olan insanlardı bunlar. Ancak bunlar çoktu yani. Bunlar belki de ne bileyim esas marketin 95%'ini bunlar teşkil edilir. Oraları keçmək üçün biz aslında investor aldıq ve artık o yeni gelen bize insanlarla şimdi mesela web sayfasına geçsəz daha profesyonel şeylerimiz var, use case'lerimiz var, ne bileyim bir sürü vektorlarda solution anlatan işlerimiz var. Artık sosyal medyanı çok daha yaxşı takip edirik. Mesela her şey bu dəqiqə mesela bütün metriklerimiz var. Mesela onları gün gün baxırıq onlara, onları necə improve eləyə bilərik, haranı artırsaq sales'ımız necə artar, mesela ölçürük mesela nə qədər lead gəlməlidir ki, nə qədər sales olsun. Mesela artıq bunları çox daha professional edirik. Yəqin ki, öz başımıza mən inanmıram bunları eləyə bilərdi. O talent bizə doğrudan da çox xeyirli oldu. Elədiyimiz iş baxımından da, yəni doğrudan da oldu olmalıydı. Mən yadıma gəlmişsə ki, mənim vizam üçün müraciət eləyəndə vəkillər axtarmışdı. Bizim bütün rəqiblərin Silikon Vadisində ofisi var imiş məsələn. Mən əslində onu bu şəkildə bilmirdim. Yəni doğru yerə getdiyimizə inanıram. Yaxşı oldu o. Bəli, belə yəqin ki, sualınıza cavab verdim. Fuad bəy, əslində belə deyək də, həm yerlimizin respublikadan, ümumiyyətlə ölkədən kənarda bu formada uğur əldə eləməsi təbii ki, qürur vericidir və kifayət qədər elə dolğun informasiya verir ki, adam istəyir ki, buradan çıxanda beynində onun ideyə görə işini gücünü atsın, geçsin ancaq həmin işlə məşğul olsun. Amma belə deyək də, verdiyiniz məlumatda biraz razılaşmadığım məqamlar var. Siz qeyd elədiniz ki, yəni işinizi sırf olaraq ilk başdan VC əldə etməmək üçün, yəni sizdə o artıq ikinci planda olub da, yəni ilkin olaraq məhsulu müəyyən bir həddə gətirək, ondan sonra artıq VC axtaraq. Mən üzr istəyirəm, neçə yaşınız var sizin? 30. 30. Qeyd elədiniz ki, 24-25 yaşda başlamışsınız da, yəni təxminən 5 ildir. Və işə başlayanda bir rəqəm qeyd elədiniz ki, 25 min manat təxminən sizin kənarda bir büdcəniz var idi. Mən burada sadəcə olaraq burada yerləşən bir startapçılar da istənilən birinə sual verirəm ki, hansısa bir layihəyə start vermək üçün kənarda heç 25 min yox, yəni 3 min pulları varsa bir əlini qaldırsan. Yəni bu yoxdur. Təbii ki. Və üstə gəldəki nəyə qeyd eləmək istəyirəm? O məhsuldan, servisdən, xidmətdən asılı olaraq doğru zaman məsələsi var. Mən iki proqramisti yanıma alım. Ay qardaş, öz işimizlə, gücümüzlə məşğul olaq, amma paralel bu işi də görək. 2 ildən sonra məhsul ortaya çıxdı, amma 6 ay bundan sonra hansısa bir imkanlı adam o formada məhsulu tam full formada buraxır və bizim artıq o işdən soymaq məsələsi önəmə gəlir və artıq komanda da belə deyildi, stimuldan düşür. Bu formalar var. Üstə gəldi ki, bu, mən düşünürəm, siz bir partneriniz da var. Bilmək istəyirəm, o da sizi kimi o hansısa bir məbləğdə yatırım eləyibmi? İndi o məbləğ sizi aldatmasın əslində. Çünki o mənim o vaxtı, indi mən Türksel'de işləyirdim, müəyyən bir məvacibim var idi, müəyyən bir xərclərim var idi. Yəni, uşağım var idi, məsələn, mən o işə başlayanda, sağ olun. Və yəni Türkiyə şərtlərində o mənim aylıq 2 il müddətində mənim aylıq gedərimi qarşılamaq üçün lazım olan bir şeydir. Yəni siz bugün burada Azərbaycandasınız məsəl üçün, bəlkə indi mən bilirəm özüm də, yəni mənim də ailəm buradadır. Bir çox insan ailəsinin yanında yaşayır məsələn bir müddət. Yəni o pulu mən əslində şeyə xərcləmədim, yəni işimə xərcləmədim. O pulu mən sadəcə olaraq 2 il müddətində özüm dolanmağıma xərclədim. İndi o pul burada nədir, onu bilmirəm təbiidir. Ancaq əlbəttə ki, bu əsasdır. Məsəl üçün, iki şey əslində əsasdır burada. Birincisi, siz bu işə inanırsınızsa, məsəl üçün, mən o vaxta gələnə qədər, məsəl üçün, mən də bəlkə bəzi yoldaşlarım kimi daha yaxşı bir evdə qala bilərdim. Ancaq mənim elə olmuşdu ki, məsələn, biz Türkiyədə mən ilk evliydim də yəni o vaxtlar. Evlənib biz ilk vaxtları doğrudan da çox ucuz, çox kiçik bir yerdə kirədə qalırdıq məsələn. O şəkildə o pullar yığılmışdı bir yerə və daha sonra biz onları xərcləyə bilmişdik. Yoxsa siz günün ilkindən belə, yəni məsələn mənimlə bərabər məzun olan insanlar, mən Boğaziçi'ndə qutarmışam, insanlar baxırdım ki, məndən 3 qat daha bahalı bir yerdə məsələn kirəyə otururdular, onların xərcləri daha çox idi. Yəni əlbəttə ki, siz əgər ideya olaraq bir şey məqsəd qoymuşsunuzsa qabağınıza, onun fədakarlığını indən başlamalısınız. Yəni siz indidən ideya, yəni hətta bəlkə də bilmirsiniz bəlkə də nə edəcəksiniz. İndi mənim şeyimdə bəlkə də o biraz fürsət idi. Yəni orada birikən biraz pulum var idi. Yəni siz də əgər belə bir məqsədiniz varsa, şeyləmə məqsədiniz varsa, yəni indidən fikir, məsələn, Talibi bilirəm ki, məsələn, mənə, o məndən də bir 7 yaş böyükdür.
O məsəl üçün özü Amerika'da biraz işlənmişdi. O aralar mən ileridə bir startup quracağam deyə o pulu ilə məsələn 30 yaşına gəlmişdi. Ev məsələn adətən Türkiyədə o vaxta gələn adamlar kreditlə ev alır, onu ödəyir, nə edir. Onların heç birini eləməmişdi. Yəni mən startup eləyəcəm, mənə sabah bir gün pul lazım olacaq deyə o illərlə qazandığı pulun bir hissəsini yığırdı və yığdıqdan sonra bu işə başladı və 3 il ərzində əslində heç bir yerdən pul qazanmadan, 2 il, 2 il yarım qazanmadan o öz yığdığı pulu xərclədi. Yəni mənim də indi bəlkə mən tam olaraq bu məqsədlə yığmamışdım o pul, ancaq elə bir fürsət oldu. Hətta əslində yığmamışdım deyil, yəni sözün düzü. Çox aldığım kiçik bir şey var idi, ev var idi, onu satmışdım əslində. Yəni pul da deyil, yəni aldığım bir evi satdım ki, burada mənə şey olsun, nəfəsim çatsın, mən onu o şəkildə deyirəm. Yəni o işi görərkən nəfəsimin yetməsi əsas o idi, yarı yolda qalmayaq məsələsi idi. Eyni zamanda bir axt dedim, yəni risk alarkən də nəyə risk aldığınızı yaxşı baxmaq lazımdır. Məsəl üçün, hal-hazırda bu dəqiqə aktiv olaraq 100-ə yaxın iş elanı var ki, orada Hazel Kəsbillən adam axtarılır. Yəni indi məsəl üçün mən özüm geriyə baxıb deyirəm ki, bu dəqiqə, yəni hələ də mən successful zad deyiləm. Yəni hələ də bir şey qazanmamışam. Yəni o xərclədiyim pullar da getdi. Yəni adi normal aylıq məvacibimi qazanıram şirkətdən. Sabah hər şey bağlansa mən təəssüf etmirəm yəni. Çünki mən orada çox böyük təcrübə əldə etdim. Çox gözəl şeylər öyrəndim. O şeydən əldə etdiyim təcrübə ilə nə bilim, daha böyük şeylər eləyə bilərəm hal-hazırda. Hətta yeni başladıqdan 3 il sonra məsələn mən işi buraxsaydım belə bundan 3 il əvvəl heç VC almamışıq, şirkəti böyütməmişik. Halda buraxsaydım belə mənim orada öyrəndiyim texnologiya belə mənə sabah daha əvvəl aldığım maaşın 2 qatı ilə bir yerə işə girməyə bəs idi. Yəni mən onları fikirləşdiyim üçün deyirəm yəni də hər risk eyni deyil. Mən heç vaxt uduzduğumu inanmıram. Yəni ona görə də siz də əgər yəni elədiyiniz iş yəni ona görə baxmalısınız ki, yəni sabah bu iş alınmasa mən nə itirirəm. Yəni onu yaxşı ölçməlisiniz. Yəni məncə mütləq şey olmaq şeyində deyil. Yəni yəni şey riskli biznes eləmək məcburiyyətində deyilsiniz. Bu iş olmasa sabah mən ucə heç kimin üzünə baxa bilməyəcəm dərəcəsinə gətirməyə ehtiyac yoxdur. Yəni bu dəqiqə o başarılı olan heç biri də tam pul üçün eləmirlər. Onlar yaxşı bir iş eləmək istəyirlər. Fail eləməyə də hazırdılar. Yəni VC-lər də həmçinin sizə pul verəndə onlar o fail eləməyə hazırdılar. Yəni sadəcə olaraq yəni ümid eləyirlər ki, yaxşı bir şey olar. Siz də həmçinin. Daha çox o prosesdə öyrənəcəkləriniz, o yəni o işi eləyəcək, yəni bir də bu startap eləmək doğrudan çətin işdir. Yəni məsələn bəzi adamlar var, deyirlər ki, mən startap eləmək istəyirəm, daha çox vaxtım olsun deyə. Xeyr, yəni daha tərsi olacaq bunlara. Amma o motivasiya o qədər güclü olmalıdır ki, və pul buna yetmir. Və onu sizə deyim mən. Yəni motivasiya puldursa o çatmayacaq sizə. O motivasiya sizə çatmayacaq. Daha böyük bir motivasiya olmalıdır ki, siz davam edə biləsiniz. Yəni davam edə biləsiniz. Yəni bir də ki, ikincisi də odur ki, müəyyən bir şeydə mütləq uzman olmalı lazım. Məsələn, mən boynuma alıram ki, əslində o işdə tam uzman mən deyildim, talib uzman idi. O necə olmuşdu? 10 il müddətində o sahəni araşdırırdı. Yəni bir gün mən yuxudan oyandım, mən belə bir iş görəcəm deyildi yəni. O 10 il müddətində o bu sahəni araşdırırdı. Hətta məsələn o Coherence misalını verdim. 2008-ci ildə Oracle onu harca 100 milyon dollara almışdı. O Coherence-in qurucuları ilə tanış olmuşdu. Onlarla nə bilim müəyyən şeylərdə tədbirlərdə bir araya gəlmişdi. Bu sahədə əvvəl elədiyi bir iki prototipi var idi. Yəni başqa yerdə işləyə-işləyə bir iki prototip eləmişdi. Məsəl üçün xüsusilə texnologiya dünyasında artıq GitHub var. Yəni siz yaxşı bir iş eləyib GitHub-a qoysanız, sizin bir sürü followerınız çıxacaq. Məsələn başqa bir misal verin. Bu dəqiqə Scala-dan istifadə edirsinizsə, Scala TypeSafe şirkətinin məsələn eləyənlə ortaqlarından bir dənə CTO-su məsələn Jonas deyilən bir nəfər var. Bu Jonas məsələn Akka deyilən bir framework çıxartdı. Ancaq Akka sonra şirkət oldu, sonra bunlar Scala ilə birləşdilər. İndi yəni Java-ya rəqib olan, yəni nə bilim bəlkə də valuation 50 milyonun üstündə olan bir şirkətdir hal-hazırda. Ancaq Jonas bir anda çıxmadı ki, onun əvvəl onun yapdığı başqa library-lər var idi. Yüzlərlə, minlərlə insan onu istifadə edirdi. Open source bedava, yəni bundan pul qazanmağı da güdmürdü yəni. Məsələn, bu şəkildə bu kimi işləri eləmək olar. Yəni günün birindən siz heç bir şeydən yuxudan oyanıb mən iş görəcəm və bundan pul qazanacağam, o biraz çətindir əlbəttə ki. Uzmanlaşmaq lazımdır. Yəni məsələn bu Azərbaycanda mən bunu çox misal verirəm. Bir Azercell-də işləyən bir DBA var. İndi ayıb oldu, bax adı yadımdan çıxdı bir anda. Kamran, çox sağ olun. Məsələn Kamran Ağayev məsələn. Məsələn mən ona qibdə edirəm. Ağayevdir, düzdürmü? Ağayev, hə. Məsələn, mən ona qibdə edirəm, yəni sağ olsun, onunla da görüşmüşük bir-iki dəfə də. Yəni, məsələn,
az mesela her şeyde başarılı olan bir adamdı. Yani idmana başarılıydı. Oracle sayesinde mesela çünkü müəyyən tədbirlər görür. Hem sosyal olarak burada bir Oracle user grupla məşğul oldu. Hem kitap yazır, hem o sahədə dünyada bilinən təhsillərdən biridir. Yani belə olmaq lazımdır. Bu olduqdan sonra bu işler olabilir. Yoxsa siz olmadan ona baxıb ne yaxşıdır. Mən də biraz kısa yoldan belki de başarılı olum. Bunlar çətindir yani. Xaricdə baxsaz da o hər hansı bir success story'lere oxuyun. Yani içinde o kadar çətin işler var ki o adamlar bir deyib birden bu işleri görmürler yani. Üç dəfə, dört dəfə ona bənzər başka işler görürler. Mesela o Twitter'ın sahibi əvvəl elədiyi başka bir blogging, mikroblogging değil mi? Blogging bir siteleri var yani onların orada işləyir. Ondan sonra bu işi görür. Yani siz bir saat uzman olandan sonra anlayırsınız ki əslində bir Azərbaycanlı olarak da yani hiçbir şeyiniz yoktur sizin bu dəqiqə. Bir əksiliyiniz yoktur əslində. Her hansı bir saat uzman olduqdan sonra artık onun her küncünü, bucağını görürsünüz. Bütün görsənməyən, kölgədə qalan yerlərin hamısına agah olursunuz. Onu olduqdan sonra artıq daha çox bilirsiniz. Yəni, rəqiblər kimdir onu bilirsiniz. Sabah sizə rəqib kim ola bilər onu bilirsiniz. Təbii ki, mən bunu daha çox texnologiya dünyası için deyirəm. Ancaq biraz buradakı bəlkə audiyans şeyin çoxu biraz internet dünyasından da var insanlar. Onların belki olabilir oyunları biraz farklı olsun. Orada biraz süratli olmaq, daha tez ne bileyim neyse bir ideyanı hayata keçirməkdi belki orada esas. İndi mən sözün düzü o sahələrdə çox təcrübəm yoxdur yani. Mən biraz daha infrastruktur işi görmək, texnologiya işi görmək deyə bilərəm. Bu burada aslında biraz əvvəl Fahad'ın sözünə qüvvət olabilir neçə şey demək istəyirdim. Amma Fahad özü cavabladı deyə sadece bunu demek istiyorum ki biz yani ben her gün layihələr gəlirdi. Yani demək olar onlarla görüşürük, gündə neçə dəfə görüşlər keçirəm. Pulsuzluqdan startup eləməyə ehtiyac yoxdur yani eləməyində. Yani pulsuzluqdan doğrudan startup eləməyə ehtiyac yoxdur. Aslında biraz əvvəl indi sənin sözü örnək olaraq burada bir həm Elşad var, həm Samir var ki öz layihələrinə görə işdən çıxıblar. Yani o vaxtı mən Elşada çox sual vermişdim. Həm də Samirə soruşmuşdum ki bir kənarda bir büdcə var mı? Niyə çıxırsınız işdən? Hansı riski göz alaraq? Amma onlar öz əl işinə güvənirdilər. Okey, yəni 5 ay, 6 ay işləməsəm belə outsource bir development eləyərək oradan qazancımı eləyə bilərəm. Amma buna güvənirdilər. Yəni mənim ən çox demək istədiyim şey və gördüyümüz də ən çox əksiklik biraz özgüvəndən daha çox tam professional olmadan işə başlamaq olur. Yəni bu hissədə. O da yəqin ki, o bizim bazarın biraz daha çox həm kiçikliyi, həm də problemi. Çıxışla, o gəlirlə çıxış, deyəsən, biraz disbalans təşkil edir. Yəni, və qeyd elədiniz ki, 30 nəfər əməkdaş var və artıq 6 nəfər də cəlb elədiniz. Və VC də cəlb eləmişsiniz bugünkü gündə. O disbalansı, o, yəni necə, hansı perioda, hansı həddə qədər siz nəzərdə tutmuşsunuz və burada VC tərəfindən hansısa müəyyən vaxtdan sonra bir təpki olurmu? Qardaş, biz gəldik, yatırımımızı elədik, belə pis çıxmasın, şirkət də böyüyür. Amma biz o pul hardadır? Yəni bizim, yəni burada çoxsu da təsdiqlər, bizim VC-ləri hansısa gedib layihəyə cəlb eləyəndə birinci sual. Qardaş, 50 min verirəm, mən bunu nə vaxt da çıxardacam? Yəni o, bizdə o stereotip hələ də qalır, yəni hamısı təsdiqlər, yəni adam... Birinci sual ancaq olur. Bilmirəm bu bizdə bu bazarda o riski göz alırlar ki, qoyaram pulum batar. Fikirləşir deyir qardaş, apararam elə 50 minə Əhməddə bir dənə otaqlı ev alaram. 300 manatdan kirayə verərəm və salam. Mən oturum gözlüyüm 2 ildən sonra bu layihədə nəsə pul gələcək. Yəni o stereotip hələ də qalır. Yəni bizdə indi bəlkə də biz bu startap dövrünün hələ o düzərən ilkin mərhələsindəyik. Ona yəni, görə bəlkə bir 5 ildən sonra aradan qaldırılacaq. Yəni buradakı VC-lərin ola bilər çox şey olmamağından qaynaqlana bilər. Ancaq ümumiyyətlə artıq bu proses yəni biraz baxsaz Google-da və ya bununla
bağlı kitablara baksanız. Yani bu aslında Amerika'da usulü oturmuş bir prosesti. Yani proses odur ki bir şirket bir ideyle başlayır, müəyyən stage'e gelir, seed stage'e gelir, seed fund alır. Ondan sonra bir sonraki stage'e gelir, orada başka bir fund alır. Yani bu şirket büyümelidir ve bu büyüme için de aslında biz bu dəqiqe revenue ayrı şeydi, kar elde etmeyi ayrı şeydi. Yani biz bu dəqiqe kar elde etmeyi güdmürük. Hiçbir şirket de bu dəqiqe bize bakanda karlılığımıza bakmır. Yani bu dəqiqe biz negatif deyik ama o bakır ki biz ne kadar çok satış eləyə bilirik, yani ne kadar dövriyemiz var. Büyüme için biz hal-hazırda bu dəqiqe belki biraz şey bir büyümedi, inorganik büyümedi. Çünkü biz bu dəqiqe pul basmışıq işin içinə, adam almışıq. Heç adamların ödədiyimiz maaş kadar onun bize getirisi yoxdur hal-hazırda. Ancaq biz bir projeksiya eləmişik, fikirləşirik ki, bundan 3 il sonra bu şəkildə davam eləsək, bu şəkildə böyüsək, biz bir gün artıq pozitifə dönəcəyik və qlobal bir şirkət olacaq. Yani ancaq olmasa onsuz da batıb gedəcəksən. Yani səndən bir şey olmayacaq. Yani çünki artıq dünya elə bir hala gəlib ki, ya gərək ən böyüyü siz olasınız ya da heç olmayasınız. Yani artıq kiçik bir şey olur. Məsələn, adi bir misal verim. Yani Amazon'da Amerika'da Amazon'un rəqibi kimdir? Yoxdur yani, tanımırsınız yani. Google'un rəqibi kimdir məsələn? Yoxdur yani. Bir dana şirkət, Oracle'ın rəqibi kimdir məsələn? Yani yoxdur yani. Bunların yani o sahədə yoxdur. Yani bazarın demək olar ki 56%-ni, neçə faizini artıq zəbt edib. Yani birinci olmaq çox önəmlidir. Ona görə artıq şeylər anlayırlar ki, veya Twitter'ın rəqibi kimdir? Yoxdur yani. Anlayırlar ki bir şirket işe girdiğinde o bir an önce büyümeli, bir an önce domine olmalıdır, sahini tutmalıdır. O müddette elbette ki negatif olmak çok normal, yani bunu onlar anlayırlar. Ve adeten VC'lerin de təxminən pulu koyduktan sonra, yine de derim, o belki buradaki praktikadan kaynaklanır. Xaricdə artık bunlar oturup yani onların fonları var, onlar da öz pulunu koymurlar aslında. Onlar da başka şeylerden pul topluyorlar. Həmin pulun təxminən 10 illik bir ömrü var. 10 il ərzində onlar şirketlere koyuyorlar. Elbette şirketler bir defa fund raise eləmir. Yani başarılı şirketler. Başarılı şirketler ölüb gedir, o ayrı mövzu. Ancak başarılı şirketler Series A, Series B, C, D, K, F yani gedir. Yani bunun sonu yoxdur. Yani. Bu şekilde devam edilir. Böyüdükçe de pul veren şirketler tapmaq olur. Yani orada problem yok. Fuat çok teşekkürler. Ağzına sağlık.